Mərkəzi Seçki Komissiyasının iclası keçirilib. İclasda hakim Yeni Azərbaycan Partiyası tərəfindən İlham Əliyevin prezidentliyə namizədliyinin irəli sürülməsi təsdiqlənib. MSK Yeni Azərbaycan Partiyasının növbədən kənar prezident seçkilərində səlahiyyətli nümayəndələrini də qeydə alıb. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov işğaldan azad edilən ərazilərdə seçki məntəqələrinin yaradılması prosesinin başa çatdığını bildirib. Bununla yanaşı Məzahir Pənahov qanun pozuntularına qarşı barışmaz mövqe nümayiş etdirdiklərini deyib. Onun sözlərinə görə bütün seçki məntəqələri qanun çərçivəsində fəaliyyət göstərir. Və hansı addımlar artıq bu qurumların səlahiyyətinə kənardır və biz də ona qarşı çox barışmaz olmalıyıq ki, həmişə də biz bu mövqeydən çıxış edirik. Amma hesab edirəm ki, bu geniş ölkə üzrə keçirilən bir tədbir olduğu üçün burada elə bütün qurumlar bir-birini həmişə nəzarətdə saxlamalıdır ki, heç kimə biz hansı səviyyədə olur olsun yenə təkrar edək. Qanunun pozuntusu nəinki həyata keçirməyə, göz yummağa demək imkan verməsin heç kim. Qeyd edək ki, 2024-cü il fevralın 7-sində Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək. Orxan Aslan, APA TV.